Her vaxtınız xeyir olsun. Bugün almalı ağızda ovum ovum ovulan çox asan hazırlanan piroq resepti bölüşürəm. Öncelikle 4 ədəd almanın qabığını təmizləyirəm. Almanı dörtgün şəkildə doğrayırıq, çox xırda doğramırıq. Tavaya kərə yağı, üzərinə şəkər tozu əlavə edib yağı əridirəm. Yağ əridikdən sonra üzərinə almanı əlavə edib yumşalana qədər qovururuq. Almanı bu qədər qovurduq, artıq hazırdır. Qoyuruq bir tərəfə soysun. Keçirəm xəmir hazırlamağa. Qaba 3 stəkan un, yarım stəkan şəkər tozu, 1 paket qabartma tozu əlavə edib, öncəliklə bunları əl alana qədər qarışdırırıq. Üzərinə əridilmiş kərə yağı əlavə edib, umac hazırlayırıq. Umacdan 2 ovuc ayırırıq üzəri üçün. Kənara açılan qaba yağlı kağız yerləşdiririk. Umacı qaba əlavə edirik. Umacı stəkanla bərk edərək üzərinə almanı əlavə edərək üzəri üçün ayırdığımız umacı səpirik. Öncədən isidilmiş 180 dərəcəli sobada 25-30 dəqiqə pişiririk. Pişdi, artıq hazırdır. Qoyuruq soysun. Soyduqdan sonra qabıdan çıxardırıq. Bu piroqu hazırlayıb siz də yoxlayın. İnanın ki, çox bəyənəcəksiniz. Xəmiri ağızda ovum ovum ovalanır, almanın o möhtəşəm dadı, möhtəşəm bir şirniyyat alınır. O qədər dadlıdır ki, bu şirniyyatı bəyənməmək mümkün deyil. Siz də hazırlayın, bəyəndinizsə, fikirlərinizi bölüşüb videonu bəyənərək kanalımıza dəstək olsanız, çox şad olarıq. Yeni videolarda görüşənə dək sağ olun.